bir ölkədə vətəndaşın təhlükəsizliyi təmin edilmirsə, onu digər hansı hüquqlarla təmin etmək olar? İstər vətən müharibəsində, istərsə də antiterror əməliyyatları zamanı ölkəmizdə həm Ermənistan, həm də onun havadarları tərəfindən sosial xarakterli fövqəladə vəziyyət yaratmağa nə qədər cəhd göstərilsə, nə qədər terror törətməyə çalışsalar, hüquq mühafizə orqanlarımız bunu aradan qaldırdılar. Bu fikirləri deputat Siyavuş Novruzov Milli Məclisin plenar iclasında bildirib. Deputatın sözlərinə görə Azərbaycanı müxtəlif yanğınlarla sınağa çəkməyə çalışırlar. Fövqəladə Hallar Nazirliyi belə məsələləri aradan qaldırdı. Azərbaycanda terror keçirilməsinə icazə verilmədi. Rusiyadakı hadisələrdən sonra xaricdə oturan blogerlər, ölkədə oturan bəzi siyasi partiya rəhbərləri, QHT nümayəndələri bu məsələlərdə cəhdlə çalışırlar ki, kaş terror Azərbaycanda da olardı. Terrorun əsas mənbəyi maliyyə çirkli pullardır. Hesab edirəm ki, cinayət məcəlləsindəki müvafiq maddələri daha da kəskinləşdirmək lazımdır. İstər mətbuat, siyasi partiya, QHT, istərsə də hərbiçilər olsun. Əgər mənbəyi məlum olmayan vəsait alırsa, bunun qarşısı dərhal alınan mənbəyi araşdırılmalıdır. Çünki o maliyyə ölkədə hər hansı addımların atılmasına istifadə olunacaq. Heç kim havadan pul vermir, verilən pulların sifarişi də var, deyə deputat vurğulayıb.